Ağamalı alim Laçın rayon sakini özünü intihar etmiş Zamanov intiqamın yaxın qohumu olaraq və bütün qohumları adından hörmətli prezidentimiz İlham Əliyev cənablarına, baş prokuror Kamran Əliyev cənablarından çox-çox xahiş edirik ki, bu ölümlə bağlı, məmmalı ölümlə bağlı bizə köməkdarlıq edilsin. Ölümün səbəbləri ortada ola-ola, ölümün səbəbkarı ortada ola-ola heç bir tədbir görülmür. Suraxan rayon prokuroru Rəşid Mahmudov, Tamirlam nədənsə bu ölümü ört-bastır eləməyə çalışırlar. Ölümə səbəbkar Elgün, oğlu Elgün, Zamanov intiqamın oğlu Elgün, həyat yoldaşı Malahat, ölümə səbəbkar olaraq ortada bütün faktlara baxmayaraq, nədənsə Suraxan rayon prokuroru bu işi ört-bastır etməyə qərarlıdır. Məqsədi nədir? Elgünün öz danışıqlarından sübut olunur ki, Suraxan rayon prokuroru və müstəntiq Tamerlana böyük pullar vəd olunubdur. Elgün evimi satıb, maşınımı satıb, Tamerlanla Rəşid Mahmudova verəcəyi haqqında səs yazıları var. Danış, bu pul söhbətində denən, yəni köməkli eləyər evim var bir dənə, bir dənə də maşınım var. Əgər onu pulla həll eləyə bilədiysəm, həll eləyə bilədiysə eləyə, eləyə bilməyəcəksə daimə o da gedib, nə bilim, gedər indi prokurorluğa tam edilir, kimlə danışar bilmirəm, daimə o bilirik onu. Anlayacaqsa anlar, çünki mən də bilim, ev sənə tərif, sən mənə də başa düş. Mən də dəqiq bilim ki, bu həqiqətən anlayacaq. Yox, sən mənə deyəsən anlayacaq, gələm ora, orada yuxarılardan başqa söz deyərlər, bir də qolumuz adını bağlayıb basarlar, içəri gedəm. Belə bəri başdan qoy dedim də, bu başa düşdün sən mənə. Belə-belə şey deyil, boş-boşuna mən məbləği bilməliyəm, hərəkət eləməliyəm, başa düşsən sən. Deyirəm ki, getmişəm ora, aləm qarışdı bir-birinə. Tam, biz elə söhbət eləyə bilməmişik, mənə sən başa düşək. Bilirəm Allahın köməkliyini, bilmirəm də indi nə tərsə. Çünki burada düzgün bizi yola verdilər, belə hərəkətlər oldu, bildin. Ona görə biraz yubanır. Başa düşürsən sən, bu şeylər ona görə. İndi ziyyətdir də oradan, yayın bilmirəm, oradan yazır eləyir, gəlir görüşübdür, nə varibdir, iş daha da qabarlar şey olur da, başa düşdün. İndi həll oluna biləcəksə danış, yəni problem yoxdur. Rəhmətli Zamanov intiqam özün intihar etməmişdən öncə cibində yazdığı məktubda bildirir ki, ölümümə birbaşa səbəb olan oğlum Ölgün və həyat yoldaşım Məlahətdir. Bu sübutlara baxmayaraq, Suraxan rayon prokuroru Rəşid Mahmudov, müstəntiq Tamirlan bütün istintaq işinə maneçilik törədir. Əldə sübutlara Elgünün, intihara səbəbkar olan Elgünün 5 ayda azadlıqda gəzməyi, onun haqqında heç bir tədbir görülməməsi, bunu təmin edir Suraxan rayon prokuroru Rəşid Mahmudov və Tamirlan, müstəntiq Tamirlan. Çox-çox xahiş edirik, cənab prezident, çox-çox xahiş edirik. Baş prokuror sizdən, Kamran Əliyev sizdən çox-çox xahiş edirik ki, bu ölümün səbəbkarları cəzalandırılsın. Suraxan rayon prokurorundan iş alınıb başqa rayona verilsin. Bunu çox-çox xahiş edirik, bütün qohumlar, xalalarım. Yəni, bir demək olar ki, kəndin 90% bu işin düzgün qərar verilməsini tələb edirlər. Bütün hamı, bütün kənd, tanıyanlar, qonşu kəndlər, rəhmətli Zamanov intiqamı tanıyanlar hamısı demək olar ki, çox çətin vəziyyətdə qalıblar, çıxılmaz vəziyyətdə qalıblar ki, Suraxan rayon prokuroru niyə bu işi ört-bastır eləməyə çalışır? Sizdən çox-çox xahiş edirik ki, bizim bu işə lazımı qaydada baxasız. Yaxın qohumumuz olan rəhmətli Zamanov intiqamın ölüm səbəbi ortadadır, faktdır. Onun üçün də bizim istəyimiz odur ki, bu ölümün səbəbkarları cəzalandırılsın. Elgün azadlıqda gəzir, yoldaşı Məlahət azadlıqdadır, heç bir tədbir görülmür onlar haqqında.